Beynəlxalq Ədalət Məhkəməsində İsrailə qarşı Qəzzada soyqırımı törədilməsi ilə bağlı qaldırılan iddiaya baxılıb. İsrail BMT Məhkəməsində iddiaçı tərəfindən irəli sürülən qabaqlayıcı tədbirlər tələbindən imtina etməyi və işin baxılmasından geri çəkilməsini xahiş edib. Tel Əvivi təmsil edən vəkil Gilad Noah dinləmədə çıxışı zamanı bu müraciəti edib. İddiaçının tələblərinin təsdiqi, soyqırımı cinayətinin qarşısının alınması və cəzalandırılması haqqında konvensiyanı gücləndirməyəcək, əksinə onu zəiflədəcək deyə Noah vurğulayıb. O qeyd edib ki, mülki əhali arasında gizlənən düşmənə qarşı hər hansı özünü müdafiə cəhdi soyqırımı kimi qələmə verilməməlidir.